Hər kəsə salam, hər birinizi xoş gördük. Bu dərsimizdə biz yeni bir əmir, CP əmri ilə tanış olacaq, hansı ki, faylları və folderları kopyaləmək üçün istifadə olunur. Amma bu əmrə keçid eləməmişdən əvvəl bizim bəzi wildcatsları öyrənməyimiz və bəzi searchlər üçün lazım olacaq əmrləri yazmağı öyrənməyimiz lazım olacaq. Ümumiyyətlə, bu CP əmri və onun timsalında bundan sonra keçəcəyimiz bəzi əmrlər fayllar üzərində və yaxud da bizim folderlar üzərində, belə desə, yəni qovluqlar üzərində hansı dəyişiklər eləmək üçün istifadə olunur. Deməli, əvvəlcə wildcardlar haqqında məlumat vermək üçün mən G-Edit-i açacağım ki, burada onları göstərə bilim. Deməli, bizim yadda saxlamalı olduğumuz bəzi wildcardlar var. Yəni, bunu qeyd edeyim. Bunlar, deməli, bunlar, deməli, wildcards adlanırlar və yaxud da ikinci adları da səhv eləmirəmsə, globbing adlanmalıdır. Globbing bu şəkildə adlanmalıdır. Deməli, bizim hansı wildcardlarımız ola bilər? Birinci, ulduz işarəsi ola bilər. Ulduz işarəsi istənilən hərif sıralaması, belə deyə bilərik, sıralaması nəzərə tutulur bunu deyəndə. İndi bunu az da məlumat verməyə çalışıram və kodlara yazılırsa bunu anlayacaqsınız, narahat olmayın. Tarası sual işarəsi var bizdə. İstənilən yalnız bir hərf. Yəni, əgər ulduz yazıramsa, istənilən qədər ola bilər, amma sual yazıramsa, yalnız həmin sualın sayı qədər. Yəni, bir sual yazıramsa, bir hərf. Və yaxud da bir hərf deyilməyə, yəni simvol. İstənilən bir simvol ola bilər. Yəni, burada bizim əslində hərf yazmamız düz deyil. Simvol sıralaması yazaq biz əslində burada. Yəni, burada hərf də ola bilər, rəqəm də ola bilər, hər hansı bir işarə də ola bilər və s. Daha sonra kvadrat mötəzə içində yazılmış hər hansı bir şey ola bilər. Burada isə hər hansı simvol, hansı ki bu mötərizədə verilənlər sırasındadır. Yəni, mötərizədə verilən hərflərdən istənilən birinə uyğun olan bir əmr nəzərə tutulur burada. Daha sonra bizdə ola bilər bunun tam əksi, nida və bu şəkildə ola bilər. Bunda isə digərin əksi, hər hansı bir simvol, hansı ki, bu metod verilənlər sırasında deyil. Yəni, burada olmayanlardan, yerdə qalanları. Və digər halda, ən axırıncı isə, hər hansı bir klas yazıla bilər burada. Bu klasda olan simvollar. Bu klas deyəndə bizdə nə kimi hallar ola bilər? Bunlar ola bilər, bu klas sözün yerində alnum yazıla bilər. Yəni, alfanumerik ola bilər. Yəni, həm hərif, həm rəqəm. Daha sonra bizdə ola bilər alfa. Sadəcə alfabetik. Yəni, hərflərdən, ancaq hərflərdən ibarət olsun. Daha sonra digit ola bilər. Digit, yəni ancaq rəqəmlərdən ibarət olsun. Sonra lower ola bilər. Yəni, ancaq kiçik hərflər başlasın. Daha doğrusu, kiçik hərf olsun. Yəni, indi harada yazacağımızdan asıl əslində bu. Yəni, kiçik hərf olsun demiş olaraq bunun. Və yaxud da upper ola bilər. Yəni, böyük hərf olsun. Yəni, bizim əsas bilməli olduğumuz bu 5 dənə wildcard var. Hansı ki, bunları hal-hazırda istifadə eləyəsik. Biz bu wildcardları istifadə eləməyə keçmədən öncə bəzi praktiklər eləyək, yəni bəzi köhnə əmrlərimizdən olanları nəzərə salaq. Məsələn, mən CD desktopa keçid edirəm. Yəni, bu əmrləri necə istifadə edə bilərəm? Bu əmrlər əslində biz bir çox əmrlərdə bu wildcardları istifadə edə bilərik, amma bu əmrlər yəni, sırf hər hansı bir fayllarla, hər hansı bir direktorlarla əlaqəli olmalıdır. Yəni, məsələn, tutaq ki, mən ls ulduz deyirəmsə, hansı ki biz ulduz dedik, istənilən simvoldur, bu mənə istənilən hər şeyi çap edəcək. Baxın, görünür üçün, bu ulduz demək, yəni istənilən şeyi mənə çap edə demək mənasında gəlir. Digərini nədirsə, məsələn, ls deyirəm və deyirəm ki, mənə A ilə başlayanları gətir, qalanı nə istəyir olsun. Yəni, burada demək istədiyim budur. A ilə başlasın, qalanı nə istəyir olsun.
Bu da mənə gördüyünüz kimi, baxın, burada bir dənə package gətirdi və onun içindəkiləri göstərdi. Burada da mənə bir dənə package gətirdi və onun içindəkiləri göstərdi. Və yaxud da belə deyə bilərdim. LS istənilən şeylə başlasın, amma A ilə qurtarsın. Burada da mənə A ilə qurtaranları gətirib göstərmiş oldu. Gördüyünüz kimi, yəni biz bu əmrləri necə istifadə edə bilərik? Yəni nə istəyir olsun içində, neçə dənə hərf istəyir olsun, axırı A ilə qurtarsın. Bundan başqa biz sual işarəsindən necə istifadə edə bilərik? Məsələn, bir də bunu qeyd edeyim ki, biz belə bir şey yaza bilərik. LS A ilə başlasın, sonrası ulduz olsun, ya da belə deyək, T ilə başlasın, sonrası nə istəyir olsun və TXT olsun. Yəni, adı T ilə başlayıb, balaca T ilə başlayıb, içində nə istəyir olan və sonu TXT, TXT formatı fayl olana mənə gətir. Gördünüz kimi, dedi ki, belə bir şey yoxdur. Və yaxud da biz belə deyə bilərik, LS T ilə başlayan istənilən şey. Gördünüz kimi, test və test docs-ı gətirdi mənə. Biri budur, bir də test docs bir buradadır, o ikisini mənə gətirmiş oldu. Ulduz işarəsini, yəni təqribi inanıram ki, başa düşdünüz. Bəs sual işarəsini istifadə edə bilərik. Məsələn, belə bir şey edə bilərik. LS T ilə başlasın və digəri ancaq 3 dənə hərf olsun. Yəni, bundan artıq olmasın. Bunu desəm, baxın, mənə ancaq test gətirdi. Niyə? Çünki bu uyğundur. T ilə başlayır və növbəti ancaq 3 dənə hərfi var. Niyə bunu gətirmədi? Çünki bunun hələ 3 dənə nöqtə var hələ, plus da 4 dənə hərfi var. Yəni, bunun haradasa T-dan sonra 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə hərfi var. 8 dənə simvolu var daha doğrusu. Biz indi bunu belə yazsaq əslində, 1, 2, 3, 4, 5, 6, 7, 8. Gördüyünüz kimi, mənə onu gətirəcəkdi. Yəni, bizim hər qoyduğumuz sual bir simvol deməkdir. Bundan başqa biz başqa necə edə bilərik? Məsələn, demək istəyirəm ki, mənə ABC ilə başlayan istənilən şey gətir. Deyirəm LS və kvadrat mötəzə açıram. İstəyir A ilə başlasın, istəyir B ilə başlasın, istəyir C ilə başlasın. Qalan nə istəyir olsun, mənə gətir. Bu da istəyir A ilə başlayan, istəyir C ilə başlayan və B ilə başlayan nəsini tapmadığı üçün onu gətirməyib. İstəyir B ilə başlayan hər şeyi mənə gətirəcək, sonrası nə istəyir olsun, yəni fərq eləmir bunun üçün. Gördüyünüz kimi, burada biz kvadrat mötərizəni istifadə edəmiş olduq. Bunun əksi, mən nida qoysam, yəni ABC ilə başlamayıb, yerdə qalanlarla başlayan istənilən şey mənə gətirir. Burada da həmin ABC ilə başlamayanları, balaca A, balaca B, balaca C-dən başqa nə ilə istəyir başlasın, onların hamısını mənə gətirmiş oldu. Bundan başqa biz klaslardan necə istifadə edə bilərik? Bəs klaslardan istifadə çox sadədir. Məsələn, mən istəyirəm ki, ancaq böyük hərflə başlayanları mən çıxarım ekrana. LS deyirəm. Daha sonra kvadrat mötərizə, 2 nöqtə və yenə kvadrat mötərizə basıram. Və bunun içərisində biz əgər böyük hərflə başlayanları istəyirsə, upper yazıram. Və bunun başlanğız olmasını qeyd etmək üçün gələk sonrasını ulduz yazırım. Yəni, başlanğızdakı simvol bu olsun. Qalanı nə istəyir olsun. Başlanğız simvol upper olsun. Baxın, gördüyünüz kimi mənə bütün böyük hərflə başlayanları gətirib çıxarmış oldu burada. Bu da bizim digər bir klasımızdan istifadə. Məsələn, tox ki, rəqəmlə başlayanı çıxarmaq istəyirəmsə, bunun yerinə sadəcə digit yazacaq. Gördüyünüz kimi, 5 ilə başlayıb deyə bunu gətirdi mənə. Bundan başqa, mən ancaq tox ki, JPEG-ləri çıxarmaq istəyirəm, JPEG formatda. İstənilən adda olsun və sonluğu JPEG olsun, bunları mənə çıxar. Bu da bir dənə fayl tapdı, onu mənə çıxartdı. Bundan başqa belə bir şey də edə bilərdik. Məsələn, LS deyirəm, istənilən şeylə başlasın və sonluğundakı simvol, belə bir şey deyirəm, kiçik hərflə olsun. Kiçik hərflə olsun. Ya belə, ya da ki, 1, 2, 3 ilə qurtarsın. Yəni, burada dediyimiz budur. Ya kiçik hərflə qurtarsın, ya da 1, 2, 3 ilə qurtarsın. Başlanğız nə istəyir, başlasın, onları gətir. İndi baxsaq biz burada. Məsələn, bu nə ilə qutarıb? Kiçik hərflə qutarıb X, ona görə onu gətirib. Sonra bu nə ilə qutarıb? G ilə qutarıb, ona görə gətirib. Məsələn, 1, 2, 3 ilə qutaran bir faylımız varmı burada? Təəssüf ki, yoxdur alacaqlar arasında, amma o olsaydı, onu da gətirəcəkdi. Elə bir şeydir, gətirəcəkdi bizim üçün. Hətta məsələn, bunun axırına gəlin dəyişib 1 eləyək. Təzədən əmin əmrişə salım, görək test 1-i gətirəcəkmi bizə. Görə daha da böyüdüb bunu görə bilirikmi? Baxın, gördüyünüz kimi test 1-i gətirdi. Hansı ki, o 1 ilə qurtarmışdı. Yəni, bu əmrlərdən ən azı birinə daxildir. Yəni, ya kiçik hərflə olsun, bitsin. Daha doğrusu, ya kiçik simvolla bitsin, ya da ki, 1, 2, 3 ilə bitsin. Elə bir şey demiş oldu. Deməli, gördüyünüz kimi, bu əmr vasitəsilə, daha doğrusu, bu wildcardlar vasitəsilə biz nə qədər üstünlük əldə etmiş oluruq.
Və dərsin uzunluğunu nəzərə alaraq mən belə qərar gəldim ki, bu dərsdə CD əmrini anlatmayayım, yəni dərs uzun olmasın. Ona görə də ancaq wildcardlar mövzusu ilə bu dərsi bitirməyi düşünürəm. Gələn mövzumuzdan artıq CP əmri ilə bağlı məlumat verməyə çalışacağam. Hər birinizə uğurlar və hələlik.